Çünki bu yarım il şəxsən mənə biraz durğunluq dövrü kimi gəlir. Niyə? Bəli, söhbət var ki, bu strategiyanı yazırıq, eləyirik. Okey, bu indi bir zamanı çatacaq, olacaq. Amma burada məsələn mən düşünürəm ki, bugün ən vacib şey nədir futbolda? Mən millidən danışıram, mən futbola. Bu infrastrukturdur. İstəyir uşaq komandalarından başlayaraq Premier Liqa klublarına qədər əksəriyyəti məşq eləməyə belə yer tapmır, oynamağa belə yer tapmır. Bugün ən böyük mənə elə gəlir ki, yatırım olmalıdır infrastruktura. Birinci biz o tikməliyi, qurmalıyı yaratmalıyıq. Ondan sonra biz başlamalıyıq o strategiyadır, digər məsələlər onunla. Təəssüf ki, bu 6 ay ərzində bilmirəm, bəlkə deyərlər ki, strategiya hazırlanandan sonra yəqin ki, mən inanmıram AFF-ın elə büdcəsi var, ola bilər ölkənin daha yuxarı rəhbərliyinə müraciət edib. Çünki mənim hesab kitabıma görə, mənim düşündüyüm o infrastruktur layihələrinə bəlkə 300 milyon narla vəsait bəs eləməz. Çünki hər regionda böyük akademiyalar lazımdır, meydançılar lazımdır, böyük bir şeyə həyat eləmək lazımdır. Bugün təəssüf ki, məndə kənardan olan görüntü, ona görə mən İlqar bir biraz səhv başlaşır, mən millini istəmirəm müzakirə, mən futbolumuzu istəyirəm, deyim ki, nədir məsələ? Durğunluq nəzərə çarpır. Durğunluq görünür. Problem bugün durğunluqdadır. Aydın məsələ də 6 aya nə meydança tikəsi deyilsə, nə millini gedib qələbəyə daşıyasın. İkinci məsələ, biz bunu deyirik, bu çevir tatı, vur tatı, illərdir bu mövzu qutarmır da. Bir tərəfdən biz bəli, Elnur bəy də deyir ki, 16 ucur, 17 ucur, 19 il, hamı ucur gedir. Və bu altdan gələn görür ki, artıq nəsil də təəssüf ki, olmayacaq da bir 10 il, 15 il nəsə gözləmək lazımdır. Və paralel olaraq biz yaşlı bir məhcini hətta dahi olsa belə gətirmişik ki, biz gələcəyin planlarını qururuq. Və bugün, məsələn, Santuş deyir ki, bir ildən sonra fərqli yığma görəcək. Bunu təbii ki, bugün deyə bilməzsən ki, olacaq, olmayacaq. Sən öz baxışını ortaya qoya bilərsən. Mənim baxışıma görə olmayacaq. Çünki mənim həmkarım Cem Rıza bir qəşəng bir söz deyir. Nə deyir, məsələn, Abbas bir ildən sonra Walker olan deyil, nə Ramil Şeydəyev, Harry Kane olan deyil. Yenə yuxarı aşağı həmin səviyyənin futbolçuları da aşağıdan gəlməyəcək. Qıraqdan təbii ki, götürəsi deyil, bu milli komandadır. İşartı görünmür və mən Elçin bəyin hansı fikirlərini qatdıram, ola bilə hərə bir cür çatdırdı öz fikirlərini. Biz deyirik ki, mən təxminən elə başladım ki, Elçin bəy də onu deyir. Bax, strategiya əcnəbiləri, milli komandanın baş məşqçisi əcnəbilər, lap hakimlər əcnəbilər, hətta belə baxırım, bəlkə vitse prezident də əcnəbi gətirək. Gəlin biz bu əcnəbiləşdirməni saxlayaq, o maliyyə. İndi sadəcə bir dənə mən indi biraz çaşqınlığa düşdüm. Sərxan bəy biraz millinin baş məşqçisi maaşı ilə bağlı hiss edirəm, bəlkə hansısa sponsor müqaviləsi var, bəlkə nə var, mən bir şey deyə bilmərəm. Amma əgər bu AFF-ın büdcəsindən xərclənən pullardırsa, mən təklif edirəm, qardaşlar, əzizlər, gəlin əl-ələ verək, o xərcləri saxlayaq, yatıraq nəyə var infrastruktura. Yox, əgər planda həqiqətən də o infrastrukturun, onu indi Sərxan bəy yəqin bilər, elə cavablansı yaxşı olar, əlavə vəsaitlər gələcəksə, yəni pulumuz bu qədər çoxdursa, çünki mənə başqa informasiya çatır ki, AFF rəhbərliyi əvvəlkilərin, belə deyək, israfını mı nəzərə alıb, bədxərcliyimi nəzərə alıb, biraz büdcəni salmağa çalışırlar ki, gəlin bunu biraz sıxaq. Əgər bizim belə büdcəmiz